Azərbaycan musiqisinin ecazkar sədalarından bu dəfə Qətərlilər toplaşdı. Belə ki, Doha Expo 2023-də Azərbaycanın Milli Günü konsert proqramı ilə davam edib. Azərbaycanın Expo sərgisində Heydər Əliyev Mərkəzi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən yaradılan Azərbaycan pavilyonu ilə təmsil olunur. Milli Gündə Azərbaycan Mədəniyyət Nazirliyi ilə birgə keçirilən konsertdə Natiq Ritm qrupunun ifasında Şuşanın ritmləri, Mehriban, Azərbaycan ritmləri, Cəngi, Qaytağı, Qarabağ kompozisiyası səsləndi. Mədəniyyət Naziri Adil Kərimli Azərbaycanın Qətər dövlətində fövqəladə və səlahiyyətli səfiri Mahir Əliyev Azərbaycanın tanınmış mədəniyyət xadimlərinin iştirakı ilə baş tutan konsertdə xalq artisti Ənvər Sadıqov və Buta qrupunun ifasında Fantaziya, eləcə də digər bəstələr həm yerli sakinləri, həm digər əcnəbi turistləri heyran etdi. Mən Azərbaycan mahnılarını çox bəyənirəm. Özündə tarixi ehtiva edən, qədim milli çalğı alətlərindən istifadə edilərək ərsəyə gələn musiqilər isə əvəz olunmazdı. Onların hamısını bəyənirəm. Həqiqətən də qürur hissi ilə iştirak edirik. Növbəti səfər daha tez-tez olması ümidi ilə. Konsertin ən çox hansı məqamını bəyəndiniz? Ən çox milli rəqslərimizin təqdimatını çox bəyəndim və Natiq Ritm qrupu da hər zamanki kimi öz gözəl performansını göstərdi. Ve tabii ki de gurur hissiyle izleyelim. Türk müzik çok seviyorum ve Azerbaycan'ın müzik ve dil çok aynı benziyor. Ben biliyorum zaten ve müzik konser çok iyi duruyor zaten. Çok mutluyum. Çok sevinirik. Azerbaycan'ı bizi temsil ediler Qatar'da. Çok sevinirik buna. Çok şadım. Çok sevinirim bekten. Kızım da gelmişim ki görsün. Azərbaycan Dövlət Rəqs Ansamblı rəqqasları Odlar Yurdu Süitası, Qaytağı rəqsi ilə yanaşı Zəngəzur yalısını da təqdim etdilər.